1624'də isə şahın yanına gələn Teymurazın anası Ketevan xristianlıqdan üz döndərmədiyinə görə öldürüldü. Teymuraz Osmanlı və Rusiyadan kömək istədi. Şah Abbas İraqda Osmanlılarla məşğul ikən Kaxeti üsyanı ilə bağlı xəbərdar edildi və 1625-in başlarında Karçakay xan rəhbərliyində yenidən Gürcüstana ordu göndərməli oldu. Kaxetiyalı üsyançılar yaxalanıb öldürüldü. Səfəvi tərəfində olan Georgi Sakadze isə Karçakay xana qarşı xəyanət içərisində idi. Georgi Karçakay xanı aldadaraq onu birliklərini fərqli bölgələrə göndərməyə razı salıb, məğlub olmalarını asanlaşdırdı. Gürcülərin planına görə onlar Səfəvi ordularının dağınıq olmağından istifadə edib, Karçakay xanın olduğu əsas Səfəvi kampına hücum edəcək, Sakadze və bərabərindəkilər isə Səfəvi sərkərdələrini öldürəcəkdilər. 25 mart 1625 günü sübh vaxtında Kartli və Kaxetiya ortaq ordusu Səfəvi qərargahına hücuma keçdilər. Georgi Sakadze Karçakay xanın çadırına keçib, onun üstünə hücum çəkdi. Lakin gücü yetmədi. Bu zaman onun yardımına oğlu Avtandil gəlib, birlikdə Karçakay xanı öldürdülər. Qızılbaşlar axşama qədər döyüşsələr də məğlub oldular. Günün sonunda şiddətli və qanlı qətliamın ardından Gürcülər əzici bir qələbə qazandılar. Martkovi döyüşündəki məğlubiyyətdən sonra Gürcülər Səfəviləri Gürcüstandan çıxartdılar. Karçakay xanın Georgi Sakadzeyə güvənməsi Səfəvilər və Karçakay xan üçün qanlı sonluqla nəticələndi. Gürcülər bu qələbəni Georgi Sakadzenin etdiyi hazırlıqlara borcludur. Qələbədən sonra Teymuraz Kartli və Kaxetiyanın ortaq çarı oldu. Lakin bütün bunlara baxmayaraq, Şah Abbasın döyüşə qatılmayan ordusu hələ döyüş hazırlıqları aparırdı. Martkovi döyüşündən sonra Şah Abbas üsyanı yatırtmaq üçün Qurcibaşı İsaxan Səfəvini göndərdi və onu Gürcüstandakı Səfəvi ordusunun komandiri elan etdi. Qafqazdakı digər valilərinə də İsaxana dəstək olmalarını əmr etdi. Şah Abbas özü isə səfəri Azərbaycanda qurduğu qərargahdan idarə edirdi. İsaxan 1625 iyununda Gürcüstan torpaqlarına girərək indiki Marneuli bölgəsində Algeti çayı yaxınlığında dayandı. Çar Teymuraz və Georgi Sakadze 20 min ordu ilə Tiflisin cənubunda yerləşmişdi. İsaxan Azərbaycan valisi Şahbəndə xanın ordusunu gözləyirdi. Buna görə də hələ hücum etməyi planlamırdı. Gürcülər isə İsaxana yeni birliklər gəlmədən hücuma keçməyə qərar verdilər. İsaxan səngərlər hazırlatmış, ön tərəfə topları, arxasında 4 sıra şəklində tüfəngçiləri yerləşdirmişdi. İsaxanın özü isə ordunun mərkəzini idarə edirdi. 1 iyul 1625 tarixində Gürcülər sübh vaxtı Səfəvi ordusu üzərinə hücuma başladılar. Topçu və tüfəngçi birliklərinə ağır itkilər verdirdilər. Ön cəbhəni qıraraq buradakı Səfəvi sərkərdəsi Əmirgünə xanı da yaraladılar. Gürcülər Qızılbaş piyada xəttlərini qırdıqdan sonra İsaxanın rəhbərliyindəki ordunun mərkəzinə böyük bir hücum başlatdılar. Hücumun təzyiqindən ötürü Səfəvi qanadları mərkəzə kömək edə bilmədilər və əsas ordudan ayrı düşdülər. Gürcü qələbəsi dəqiq olaraq görülərkən, İsaxan və şəxsi qvardiyası inadla Gürcülərin hücumunu dayandırmağa çalışırdılar. Bunu görən Qızılbaşlar yenidən birləşərək İsaxanın qvardiyası ətrafında toplaşıb, Gürcülər üzərinə əks hücuma keçdilər. Gürcü xəttlərinin yavaş-yavaş qırılmasını görən Teymuraz, qələbənin imkansız olduğunu görüb geri çəkildi. Marabda döyüşündəki məğlubiyyət Gürcülər üçün baha başa gəldi. Teymurazın xidmətindəki bir neçə Sadiqzadecan və təcrübəli sərkərdənin ölümü ilə nəticələndi. Ağır məğlubiyyətə baxmayaraq, üsyançılar Səfəvilərə qarşı partizan müharibəsi aparmağa davam etdilər. Marabda qələbəsi Səfəvi ordusu üçün də istənilən nəticəni vermədi. Ordusunun yarısını burada itirən Səfəvilər Kaxetiyadakı üsyanı yatırda bilmədilər. Məğlubiyyətdən bir müddət sonra üsyançılar Azərbaycan valisi Şahbəndə xanı tələyə salıb öldürdülər. Teymuraz yoldaşları ilə birlikdə üsyanı davam etdirirdi. Teymurazın siyasi və hərbi manevrları Şərqi Gürcüstanda yenidən muxtariyyətin yaranması və Kaxetiya taxtının yenidən Teymuraza verilməsi ilə nəticələndi. Artıq Teymuraz
Səfəvi vassalı olaraq Kaxetiyə çarı olacaqdı. Digər yandan bu Gürcü üsyanları Osmanlılara hücuma keçmək üçün fürsət yaradırdı. Osmanlı sərdarı Hafiz Əhməd Paşa Bağdada yürüşə başlamaq qərarına gəldi. 1625 payızında Diyarbəkirdən yürüşə başlayıb Bağdada yeridi. 10 noyabrda Bağdada çatıb buranı mühasirəyə aldı. Hafiz Əhməd Paşa Mosul və Bəsrədən top gətirilməsi üçün əmr versə də artıq gec idi. Həmçinin Osmanlı ordusu şəhəri mühasirəyə almaqla birlikdə vaxtaşırı hücumlar edən Zeynəl bəyin komandanlığındakı qızılbaşlara qarşı da döyüşməli idilər. Hafiz Əhməd Paşanın danışıqlara başlamaq haqqında təklifi Abbas tərəfindən qəbul edilsə də, danışıqlar tez bir zamanda pozuldu. Bu məqamda Osmanlı ordusu qala divarlarından birində oyu qaçıb oradan hücum etməyə nail oldular. Lakin su ilə doldurulmuş, üzəri ot və samanla gizlədilmiş su quyularına düşüb öldülər. Nəhayət toplar da gəlib çatdı, lakin yetəri qədər barıt yox idi. Osmanlı komandanlığı öz düşərgəsini gücləndirmək və qalanın içindəki qızılbaş qarnizonunu aclığa məhkum etmək qərarına gəldilər. Lakin nəticədə qızılbaşlar Osmanlı ordusunun yeridəki tədarüc xəttlərini kəsdiyinə görə onların özləri xəstəlik və aclıqdan əziyyət çəkməyə başladı. Təchizatları tamamilə tükənmək ərəfəsində Yeniçərilər qiyam qaldıraraq Hafiz Əhməd Paşanı mühasirəni dayandırmağa məcbur etdilər. Osmanlı ordusu 1626-cı ilin iyulunda öz ləvazimatlarını, yaralılarını və xəstələrini ölmə tərk edərək alçaldıcı şəkildə geri çəkilməyə başladı. Şah Abbas geri çəkilən düşmənə hücum etməməyə razı olsa da, Osmanlı qoşunları geri çəkilərkən Ərəb və Türk tayfaları tərəfindən aramsızca hücumlara məruz qaldılar. Bəzi qaynaqlara görə Osmanlı ordusu Bağdadın mühasirəsi və sonradan geri çəkilmə zamanı şəxsi heyətinin yarısını itirmişdir. Bu fəlakətdən sonra Osmanlılar Şah Abbasın ölümünə qədər bir də Səfəvilər üzərinə hücuma keçmədilər. Qafqazda isə Gürcülər qısa bir müddət sonra öz aralarında ixtilafa düşdülər. Bir tərəfdə Teymurazın Kartlini idarə etməsinə qarşı çıxan və İmeretiya şəhzadəsi Aleksandr Kartli çarı elan etmək istəyən Georgi Sakadze və tərəfdarları, digər tərəfdə isə Teymuraz və onun tərəfdarları var idi. Sakadzenin Osmanlılarla əlaqə yaratmasından xəbəri olan Şah Abbas Teymurazı dəstəklədi. Daha sonra 1626 payızında baş verən Bazaleti döyüşündə Teymuraz qələbə qazandı və Sakadze Osmanlı dövlətinə sığındı. 1627-də Şah Abbas bilinməyən bir səbəbdən həyatda qalan son oğlu İmamqulu Mirzəni kor etdirib Əlamut qalasına həbs etdirdi. Baxmayaraq ki, şah onu taxt üçün xüsusi yetişdirmişdi. 1629 yanvarın əvvəllərində şah xəstələndi və elə bu anlar qışı keçirtmək üçün Məzəndarana getməyə qərar verdi. Qızdırmasına baxmayaraq dövlət işləri ilə məşğul olmağa davam etdi. Lakin hələ özünə vəliəhd şəhzadə seçməmişdi. Artıq şahlığa namizəd ola biləcək heç bir oğlu qalmamışdı. Nəhayət, Şah Abbas gözlənilmədən atasının öldürülməsi səbəbindən ona nifrət edən nəvəsini, yəni Məhəmməd Baqir Mirzənin oğlu Sam Mirzəni vəliəhd elan etdi. Bir gün yenə ovdan qayıdan zaman Şah Abbas qızdırmaya görə yerə yıxıldı və vəziyyəti sürətlə pisləşdi. Növbəti 3-4 gün qızmalı halda yataqda qaldı. Şah Böyük Abbas 19 yanvar 1629-da gözlərini dünyaya əbədi olaraq yumdu. 57 illik ömrünün 42 ilini Səfəvi şahı olaraq keçirdən Şah Böyük Abbas parçalanmış halda götürdüyü dövlətə qızıl dövrünü yaşatdı. Böyük şahın nəşi Məzəndarandan Kaşana gətirildi. Burada bastırılıb sonsuzluğa yola salındı.